28 iyun tarixində Araflı, Axla Mahmudlu, Yenikənd və Seyid Qocalı kəndlərinin əhalisinin bir qismi Marnyuli meriyası qarşısına toplaşıb. Onlar suvarma suyu probleminin həllini tələb edirlər. Əhali Marnyuli radiosu ilə söhbəti zamanı bildirdi ki, 15 gündən artıqdır kəndlərdə suvarma suyu yoxdur və buna görə də kənd təsərrüfatı məhsulları xarab olur. Vada где-то уже больше недели нет. Все люди хотят поливать свои огороды, но bizim müqaviləmiz də var ki, bizə su verilməlidir. Artıq ikinci həftədir ki, suvarma suyu tələb edirik. Deyirlər, bugün olacaq, sabah olacaq. Ancaq su hələ də gəlmir. Deyirlər ki, mərkəzi kanalda su yoxdur. Какое село вы находитесь? Чтобы поливать поле, огород. Bağçaları suvarmaq istəyirik. Borcumuz var. Bu işə çox pul xərcləmişik. Hər bir şeyi əkib becəririk. Bizim məhsul susuzluqdan xarab olsa, sonra borcumuzu kim ödəyəcək? Bizim kəndə gedən kanalı bağladılar. Başqa kəndlərə su verirlər. Bizə isə yox. Deyirlər ki, olacaq. Ancaq nə zaman olacaq? 10-15 gündən sonra artıq bütün məhsullar yanacaq. U drugih sel pokoy takoy problemy net. Naši zakryli, drugim selenim dayot. Meriya qarşısına toplaşmış əhalinin bir qismi Marnyuli merinin səlahiyyətlərinin icraçısı Zaur Tabatadze və Gürcüstan Meliorasiya Xram Debet Xidmət Mərkəzinin rəhbəri Aleksandr Şukakidze ilə görüşüb. Görüş bir saata qədər davam edib. Görüşdən çıxmış aksiya iştirakçıları Marnyuli radiosu ilə söhbəti zamanı bildirdilər ki, Meriya və Meliorasiyadan 29 iyun tarixində kəndə suvarma suyu veriləcəyi ilə bağlı vəd veriblər. Ancaq su 3 gün müddətinə veriləcək. Gürcüstan Meliorasiya Xram Debet Xidmət Mərkəzinin rəhbəri Aleksandr Şukakidze Marnyuli radiosu ilə söhbəti zamanı bildirdi ki, suvarma suyu problemi Debet çayında suyun səviyyəsinin azalmasına görə yaranıb. Debet çayında suyun səviyyəsi aşağı düşüb. Bu deməkdir ki, Ermənistandan gələn Debet çayı artıq 1-2 həftə əvvəl gəldiyi səviyyədə gəlmir. Ermənistan Respublikasında əhali nasos stansiyalarını qurmağa başlayıb və bu bizdə suyun azalmasına səbəb olur. Gün ərzində ümumiyyətlə su kəsilir. Çox az səviyyədə gəlir və axşam saat 5-6-dan artıq onlar nasos stansiyasını söndürürlər. Nəticədə gecə bizə su gəlir. Şukakidzenin sözlərinə görə Debet çayından asılı olan bütün kəndlərdə problem yaranıb. Buna görə Gürcüstan meliorasiya suvarma suyunu qrafiklə vermək qərarına gəlib. Debet çayından asılı olan kəndlər çoxdur. 10-15 ərazi vahidliyinin kəndləri Debet çayından asılıdır. Hər yerdə təmizləmələr qrafik əsasında aparılır, çünki suyun səviyyəsi çox aşağıdır. Suvarma suyu 2 gün ərzində Ağ Məhmətli, Qasımlı istiqamətində buraxılacaq. Növbəti 2 gün Araflı aşağı Sarala veriləcək.